Məlum olduğu kimi, 2022-ci ilin may ayında Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, böyük şair, tanınmış maarifçi və ictimai xadim Əhməd Cavadın, Cavad Məhəmməd Əlioğlu Axundzadənin anadan olmasının 130 illiyi tamam olmuşdur. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev 20 aprel 2022-ci il tarixli sərəncamı ilə Azərbaycan xalqının istiqlal mübarizəsinə layiqli töhfələr vermiş, vətənpərvər şair Əhməd Cavadın anadan olmasının 130-cu il dönümünü qeyd olunmasını təmin etmək məqsədi ilə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin, Azərbaycan Respublikasının Təhsil Nazirliyi ilə birlikdə Azərbaycan Yazıçılar Birliyinin təkliflərini nəzərə almaqla görkəmli şair Əhməd Cavadın 130 illiyinə dair tədbirlər planı hazırlayıb həyata keçirilməsinə qərar vermişdir. Əhməd Cavad Azərbaycan ədəbi bədii fikri tarixində İstiqlal şairi kimi özünə məxsus dəst xətti ilə seçilən müstəsna mövqeyə malik söz ustalarındandır. Bütün qəlbi ilə bağlı olduğu doğma xalqının müstəqillik ideallarına həyatı boyu sadiq qalmış sənətkarın azadlıq motivləri ilə zəngin yaradıcılığı milli məfkurədən yoğrulmuşdur. Azərbaycanın dövlət rəmzlərini yüksək şeiriyyətlə alovlu tərənnüm edən şairin müstəqil dövlətçiliyə sevgi aşılayan əsərləri dərin vətənpərvərlik duyğularının heyrətamiz poetik ifadəsidir. Əhməd Cavad daim ictimai siyasi hadisələrin qaynar nöqtələrində olmuş, dövrün parlaq şəxsiyyətləri sırasında 1930-cu illərin ağır repressiyalarına məruz qalaraq Sovet totalitarizm qurbanına çevrilmişdir.